1, 2, deyək, hələ ikisini də bağlamış. And olsun Allah, adamlar var ki, burada açan günlə elə bax, yığıb çörəyini siyə, ancaq hələ çörəkdən danışıram ha. Günə 3 dənə, 4 dənə çörək bir ailə aparır. Bir qadındır, baxırsan, normal insandır. Gəl, qurban olum, evdə balam azdır, pulum yoxdur. Nə bilim, çatdıra bilmirəm pulumu, dolana bilmirəm. Çətindir vəziyyətim, ver. Mən də firma amaldaq, öz istehsamını dözə bilmirəm, verir. Bir ver, iki ver, üç ver, görürəm ki, şey, alverdən çox nisiyə var. İl ərzində ancaq açan bir gündən elə hamı nisiyə, borc, şey, firmalara borcum çoxaldı. Məcbur firma hərə bir yandan pulumu ver, borcu ver. Şey, çatdırmaq olmadı. Şey, məcbur gəldim ki, şey, öz əlavə bir pulları gətirib qoydum bura. Maşını satıb təsəl gət qoydum bura. Gördük ki, nəsə bir iş gedəcək, normal, yaxşı olacaq hər şey, tamam, başqa bir fikir, tamam. Amma gördüm, yox, uçuruma gedir. Mən burada gələk borcağa çıxam, başqa variant yoxdur.